Deyəcəklər, niyə günah elədim filan, hər şeyə bir söz deyəcək. Deyəcək, orada şeytan aldatdı, burada nəfsim aldatdı filan filan filan. Bizə deyəcəklər ki, sən niyə ona görə bugünə qaldın ki, İmam Hüseyni az istədin. Həzrət Əlini az istədin. Əliyə bax gör necə bəndə idi, bunu az sevdin. Sənin günahın bu idi. Yaxşı namaz, oruc, həc, nə bilmən, xums, zəkat, yaxşı bunlar çətin idi. Sevmək də çətin idi. Sevmək, sevgi. Sən bilirsən ki, sən bu övliyaları çox istəsəydin, hər şey düzələrdi. Hər şey sənin onlara sevgindən asılıdır. Onda biz lal olub qalacaq, bax, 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 heç nə söz tapamayacaq. Sevgi möcüzələr yaradır. Qiyamət insanların lal olduğu gündür. Bizi susturan orada sevgi olacaq, sevgi. Bizə deyəcəklər ki, bu Hüseyn, Hüseyn ibn Əli əleyhissalam qətligaha sənə görə getdi. Getdi, sənə olan sevgisi onu apardı, tikə-tikə doğrandı orada. Qanına qəltan oldu. Bəs eləmədi sənə, kifayət eləmədi. Necə sübut eləməli idi sevgisini? Necə? Adam adama bundan artıq necə sübut eləməlidir? Nəyi var alıb ovcuna atırıb aparıb Allahın huzuruna? Nəyi var? Nə var, nə var sənə nicat versin? Bu sözün mənalarına vara bilirik, biz nə danışırıq, nə eşidirik? Əli Əkbər canı bilirsiniz nə qədər əziz candı? Elə bir candı ki, deyir səndən sonra və alə dünya bəğdəkəl əfa, səndən sonra kül olsun dünyanın başına. Onların hər biri bir dünyanı islah eləyəcək adamlardır. O şəhidlər var, Kərbəla şəhidləri. Onlar çox qiymətli canlardır. Çox. Onların hamısını ovcunun içinə gətirib, qoyub Allaha verib ki, mən bunu, niyə görə Allaha nə lazım idi ki? Allah insanların doğranmasını nə üçün istəyir? Deyir ki, İnnəmə xərəcdu li taləbil islah fi ümməti cəddi. Cəddin Peyğəmbərin ümmətini islah etmək üçün. Deməli, sevgidən. Sevgisi vadar eləyib, bütün qurbanları hamısını uf demədən verib. Sevgisi vadar eləyib.